Gəlin smuzilər haqqında danışaq. Əvvəlcə xiyarı doğrayın, sonra matça əlavə edib əridin, sonra çiyələyi doğrayın, qatıq əlavə edin, çiyələk siropu əlavə edib qarışdırın, dondurun, matçaya batırın və dadlı bir şeydən həzz alın. Üç, iki, bir formalı konfetti kişmiş. Bugün şekerli kişmiş hazırlamaq çox asandır və cəmi 5 dəqiqə çəkəcək. Əla, əvvəlcə 2 stəkan şəkər tozu ilə yarım stəkan su siropunu qarışdırın və orta odda 300 dərəcəyə qədər qarışdırın. Üzümü buzla örtün və sonra səhər yeməyi üçün dadlı bir tikə üzüm yeyin, şişə batırın. Daha sonra isə üzərinə biraz şəkər əlavə edərək asanlıqla nuş edin. 'Belə də alınmadı. Əvvəlcə orta odda 2 stəkan şəkər tozu, yarım stəkan su və yarım stəkan qarğıdalı siropunu qarışdırın. Bu barədə suallar xoşuma gəldi. Əvvəlcə çiyələyi yuyun, sonra qatıq əlavə edin və dondurun, sonra şokolada batırın və sonra yeyin və dadından həzz alın. 3, 2, 1. Bu zövq aldı. Əvvəlcə qaragiləni yuyun, sonra qatıq əlavə edin, sonra dondurun, sonra şokolada batırın və sonra yeyin və dadından həzz alın. Üzümləri bıçaqla kəsib buzla örtün, sonra üzümlərin bir hissəsini səhər yeməyi kimi ləzzətlə yeyin, şişə batırın, üzərinə şəkər əlavə edin və nuş edin. Sonra isə yeyin, zövq alın və ləzzətlə nuş edin. Jolly Fermer Tangulu 3-2-1. Bugün Jolly Rancher tankolu hazırlayırıq və zəmin tətbiq hissəsi lazımdır. O qədər asandır ki, siz onu hətta şəxsi təyyarənin içində edə bilərsiniz. Bu inanılmazdır. Bu üzümü təkmilləşdirmək üçün onu biraz kreatinə batırın. Məncə Jolly Rancher dadını seçirəm, çünki o tamamilə ləzzətlidir. Mən həqiqətən səni özümə istəyirəm. Deyin ki, o kadar güzel görünürsen ki ben hakikaten isterim ki. İndi mikrodalgalı sobaya Jolly Rancher şimdilerinizi 45 saniyelik koyun 5-6. Gel ve zevkini al. İndi sana pul lazım değil. Ele görünüşlü olandan. Ele değil mi canım? Ve budur Jolly Rancher tankolu üzümü. Əvvəlcə üzümləri götürün, buz və içki əlavə edin, sonra şişə batırın, sonra kreatin əlavə edin və sonra Jolly Rancher əlavə edin. Sonra mikrodalgalı sobada bişirin, sonra batırın və sonra yeyin və ləzzət alın. Bu barədə suallar xoşuma gəldi. Əvvəlcə üzümləri götürün, buz və içki əlavə edin, sonra şişə batırın, sonra kreatin əlavə edin və sonra Jolly Rancher əlavə edin, sonra mikrodalgalı sobada bişirin, sonra batırın və sonra yeyin və ləzzət alın. Bu barədə suallar xoşuma gəldi. Əvvəlcə çiyələyi yuyun, sonra qatıq əlavə edin və dondurun, sonra şokolada batırın və sonra yeyin və dadından həzz alın. 3, 2, 1. Əvvəlcə şokoladı doğrayın, sonra əridin, sonra stəkanı əyin və sonra Oreo'nu əzin, sonra qaymaqlı pendir və süd əlavə edin, qarışdırın və sonra paketi əlavə edin, sonra əzilmiş Oreo və bitki əlavə edin və sonra yeyin və zövq alın.
və sonra yeyin və zövq alın. Sonra qaymaqlı pendir və süd əlavə edin, qarışdırın və sonra paketi əlavə edin, sonra əzilmiş Oreo və bitki əlavə edin. Və sonra yeyin və zövq alın. Bu barədə suallar xoşuma gəldi. Əvvəlcə şokoladı doğrayın, sonra əridin, sonra stəkanı əyin və sonra Oreonu əzin, sonra qaymaqlı pendir və süd əlavə edin, qarışdırın və sonra paketi əlavə edin. Sonra əzilmiş Oreo və bitki əlavə edin və sonra yeyin və zövq alın. Əvvəlcə şokolad və KitKatı qarışdırın, sonra süd əlavə edin və sonra yeyin və zövq alın. Əvvəlcə şokolad və KitKatı qarışdırın, sonra süd əlavə edin və sonra yeyin və zövq alın. Və sonra yeyin və zövq alın. Əvvəlcə şokolad və KitKatı qarışdırın, sonra süd əlavə edin və sonra yeyin və zövq alın. Bu barədə suallar xoşuma gəldi. Əvvəlcə şokolad və KitKatı qarışdırın, sonra süd əlavə edin və sonra yeyin və zövq alın. Bu barədə suallar xoşuma gəldi. Əvvəlcə çiyələyi yuyun, sonra qatıq əlavə edin və dondurun, sonra şokolada batırın və sonra yeyin və dadından həzz alın. Əvvəlcə şokolad və KitKatı qarışdırın, sonra süd əlavə edin və sonra yeyin və zövq alın. Və sonra yeyin və zövq alın. Əvvəlcə şokolad və KitKatı qarışdırın, sonra süd əlavə edin və sonra yeyin və zövq alın. Bu barədə suallar xoşuma gəldi. Əvvəlcə şokolad və KitKatı qarışdırın, sonra süd əlavə edin və sonra yeyin və zövq alın. Bu barədə suallar xoşuma gəldi. Əvvəlcə çiyələyi yuyun, sonra qatıq əlavə edin və dondurun, sonra şokolada batırın və sonra yeyin və dadından həzz alın. Əvvəlcə şokolad və KitKatı qarışdırın, sonra süd əlavə edin və sonra yeyin və dadından həzz alın. Əvvəlcə şokolad və KitKatı qarışdırın, sonra süd əlavə edin və sonra yeyin və dadından həzz alın. Bu suallar xoşuma gəldi. Əvvəlcə şokolad və KitKatı qarışdırın, sonra süd əlavə edin və sonra yeyin və dadından həzz alın. Əvvəlcə şokolad və KitKatı qarışdırın, sonra süd əlavə edin və sonra yeyin və dadından həzz alın.
Əvvəlcə vanil dondurması və snikersi qarışdırın, sonra süd əlavə edin və sonra yeyin və dadından həzz alın. Əvvəlcə vanil dondurması və snikersi qarışdırın, sonra süd əlavə edin və sonra yeyin və dadından həzz alın. Bu suallar xoşuma gəldi. Əvvəlcə şokolad və KitKatı qarışdırın, sonra süd əlavə edin və sonra yeyin və dadından həzz alın. Əvvəlcə vanil dondurması və snikersi qarışdırın, sonra süd əlavə edin və sonra yeyin və dadından həzz alın. Əvvəlcə qarışdırın, sonra şokoladı doğrayın, sonra şərbət və süd əlavə edin, sonra dondurma əlavə edin və sonra yeyin və dadından həzz alın. Əvvəlcə qarışdırın, sonra şokoladı doğrayın, sonra şərbət və süd əlavə edin, sonra dondurma əlavə edin və sonra yeyin və dadından həzz alın. Bu barədə suallar xoşuma gəldi. Əvvəlcə qarışdırın, sonra şokoladı doğrayın, sonra şərbət və süd əlavə edin, sonra dondurma əlavə edin və Konfet ananas 3'də 2'də 1. Bugün şirinləşdirilmiş ananas hazırlayırıq və onu hazırlamaq çox asandır. Yalnız 5 tərkib hissəsi lazımdır. Sonra onu pizzanın üzerine koyacağız. Təsirlidir. Bunu 30 dakikalık dondurucuya koyun. İndi 4 stəkan şəkəri qarışdıracağıq 1 stəkan qarğıdalı siropu. və 1 stəkan su. İndi bunu 200 derece Fahrenheit'e çatdırın. Yığışdır, səni qoy. Mən başlayım. Mən qazanmağa gəlmişəm. Mənimlə döyüş bu günahdır. Bu çox axmaqçadır. Bu həqiqətən də o qədər pis deyil. Ondan nifrət etmirəm. Bu pis deyil. Əvvəlcə ananası dilimləyin, sonra siniyə qoyun, sonra şəkər və qarğıdalı zolağını, sonra isə suyu əlavə edib qarışdırın. Sonra qida rənglendiricisini əlavə edin, sonra batırın və sonra səpin, sonra yeyin və dadından həzz alın. Bu barədə suallar xoşuma gəldi. Əvvəlcə ananası dilimləyin, sonra siniyə qoyun, sonra şəkər və qarğıdalı zolağını, sonra isə suyu əlavə edib qarışdırın, sonra qida rənglendiricisini əlavə edin, sonra batırın və sonra səpin, sonra yeyin və dadından həzz alın. Daha sonra görüşərik, daha sonra görüşərik və daha sonra görüşərik. Üzümlər konfet və ya ananasla örtülür.